5 saylı asan xidmətin qarşısında qoyulmuş şlaqbaum da dərhal mənim yadıma o məsələləri saldı ki, Azbala Abutalıoğlu parkomatlarından biz azad olmuşduq, ancaq o parkomatlar yenə gəldi. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamı Yemin sizinləyəm. Bugünkü qonağım isə vəkil Nazim Musayevdir. Nazim müəllim, xoş gördük sizi. Xoş vaxtınız olsun. Mən də salamlayıram sizləri və izləyicilərimi salamlayıram. Təşəkkür edirəm. Nazim müəllim, bir neçə gün öncə sosial şəbəkə hesabınızda 5 saylı asan xidmətdə olduğunuzu və orada olan o problemlərlə bağlı bir status qeyd etmişdiniz ki, asan xidmətdə normal xidmətdən əsar əlamət qalmayıb. Sizdən xahiş edərdim, bu gördüyünüz problemləri təfərrüatlı danışasınız. Hansı problemlərlə üzləşdiniz 5 saylı asan xidmətdə? Asan xidmətin tarixinə biz fikir versək, görərik ki, elə də böyük bir tarixi malik deyil. Harca bir 7-8 ildə asan xidmət yararlı. İlk dəfə asan xidmət mərkəzi Bakı şəhərində asıldı. Sonra asan xidmət mərkəzlərinin sayı artırıldı. Sonra isə bölgələrdə asan xidmətlər asıldı. Ümumiyyətlə, ictimaiyyət asan xidmətin çox normal və yüksək səviyyədə qəbul elədi. Bax, onu biz normal qəbul elədiyimizə görə asan xidmət bizim fikrimizdə yüksək səviyyəli, yüksək xidmət göstərən bir təşkilat kimi qalıb. Yəni, vərdişlər yarandı ki, biz vərdiş eləmişik ki, asan xidmət həmişə yüksək səviyyəli xidmətlər göstərir. Peşə fəaliyyətimizlə bağlı və yaxud tək biz yox, digər insanlar da müxtəlif vaxtlarda asan xidmət mərkəzlərində müraciət eləməli olurlar. Daha doğrusu, daha çox ora meyil edirlər. Hansısa bir sənədin alınması, hansısa bir xidmətin göstərilməsindən bağlı asan xidmət mərkəzində müraciət edirlər. Mən də həmin şəxslərdən biri kimi birinci gün əvvəl 5 saylı asan xidmət mərkəzində müraciət elədim. Bilirsiniz ki, 5 saylı asan xidmət mərkəzi Köroğlu metro stansiyasının yanında Heydər Əliyev prospektində yerləşir. Yəni, ona müraciət edəndən sonra birinci prosedura necə başladı? Əvvəl görmədiyim prosedurlar. İçəri daxil olan zaman avtomobillə asan xidmət mərkəzinin ərazisinə daxil olan zaman artıq xidmətin ərazisinə inzibati binanın qarşısına şlaqbaum qoyulub. İndi şlaqbaum hansı məqsədlərə xidmət edir, o ayrıcə bir məsələdir. Sonra isə inzibati binaya daxil olduqdan sonra ilk növbədə adamın gözünü dəyən odur ki, hər yerdə sektorların hamısında növbələr var. Bu növbələr nə üçün yaranıb? Hələ bəlli deyil şəxsən mənim üçün ki, nə üçün bu belə uzun növbələr yaranır? Deməli, mən özüm üçün növbə götürən vaxtı orada növbəlik kağızı verirlər. O kağızdan məlum oldu ki, mən notariyyat xidmətinə 19-cu adamam, daha doğrusu 20-ci adamam, məndən əvvəl 19 nəfər növbədə durur. Vərdiş eləmişik ki, asan xidmət mərkəzləri çevikliyinlə fərqlənir, ancaq bir bu qədər şəxsin tək bir dənə sektorda növbəyə durması pandemiya dövründə şübhəsiz ki, müəyyən çətinliklərin mövcud olduğunu göstərir. Nəysə, mən götürdüm öz növbəmi, sonra gördüm ki, notariyyat xidmətinə aid mənim növbəm, hansı ki, bir dənə və sənədin surətini, bir vərəqdən ibarət surətini təsdiq etdirmək lazım idi. 19 nəfər adamın notariyyat xidməti sektorunda deməli, yola salınması, xidmət olunması bir saatdan çox vaxt çəkdi. Mən özüm də bir saatdan çox orada növbədə durmalı oldum. Müşahidələrim onu deməyə əsas verir ki, notariyyat xidməti, deməli, əhaliyə göstərilən notariyyat xidmətinin keyfiyyəti çox aşağı səviyyədə idi. 5 saylı asan xidmət mərkəzində. O mənada ki, sektorda 8 dənə pəncərə var. O pəncərədə oturan 2 nəfər əməkdaş xidmət göstərirdi. Hərdən bir üçüncü də qoşulurdu onlara, ancaq üçdən artıq olmurdu. Bu da onu deməyə əsas verir ki,
növbələrin yaranması, ən azı notariat xidməti sektorunda növbələrin yaranmasının səbəb 8 pəncərədən 3-ünün işləməsi, ikisinin daimi, birinin isə hərdən bir orada görünməsi, xidmət göstərməsi idi. Niyə belədir? Pandemiya dövründə mən bilmirəm niyə belədir, amma söhbət ondan gedir ki, əgər o 8 pəncərədən heç olmasa 5 tane pəncərə işləsəydi, o qədər cəmaat da oraya yığışmazdı. İndi ola bilər ki, Asan Xidmət Mərkəzinin rəhbərliyi bunu pandemiya dövrünə əlaqələndirə bilər ki, işçilərin hamısını işə çıxartmaq mümkün deyil, ancaq işçilərin əməkdaşların, xidmət göstərən əməkdaşların ora çıxarılması əksinə Asan Xidmət Mərkəzinin inzibati binasının özündə yığışan cəmatların sayının azalmasına səbəb olardı. 3 nəfər adam artıq çıxardırsan, zaten o çoxlu sayda insanların orada yığılmasına ehtiyac qalmır. Bundan əlavə, mən nə qədər ki, notariat xidmətindən istifadə edirdim, yenə də notariat xidməti barədə deyəcəm. Bundan əlavə, orada notariat xidmətində bilirsiniz ki, müəyyən dövlət rüsumları ödəmək lazımdır. O rüsumun ödəniş qaydasında da problemlər var. Notariat sektorunun yaxınlığında bank xidmətləri göstərən ayrıcə bir sektor var. Bir o qədər insana xidmət göstərən cəmisi bircə nəfər əməkdaş orada yerində idi. Hərdən bir, o da yenə başqa bir əməkdaş, hərdən bir, 5 dəqiqədən bir, 10 dəqiqədən bir yaxınlaşırdı. Həmin ümumi sıradan bir nəfəri çağırırız ki, gəlin mən də sizin üçün rüsum məsələsinin rüsumu qəbul edeyim, qəbz verim. Yəni, bax, belə problemlər süni növbələr yaradılır. Əməkdaşların isə bilirəm ki, az olması, işin düzgün təşkil olunmaması. Ümumiyyətlə, asan xidmət mərkəzlərində insanların çox ora müraciət eləməsini nəzərə alaraq, birinci növbədə insan axınının düzgün idarə olunmasını təşkil eləmək lazımdır orada. La belə o, mən də bayaq dediyim şlaqbaumdan başlayaraq, həmin şəxsin tam xidmət alıb, inzibati bir anını tərk etməsinə qədər o xidməti birinci növbədə təşkil eləmək lazımdır. Çünki bu xidmətin təşkil olunması pandemiya dövründə daha vacib elementlərdən biridir. Ona görə hesab edirəm ki, Asan Xidmət Mərkəzində həmişə öyrəşdiyimiz və dişlədiyimiz yüksək xidmət barədə bizdə formalaşmış fikir, mənim o bir dəfə gördüyüm, deməli, təəssüratlarımı neçə indirdi. O da onunla bağlıdır ki, heç bilirəm ki, insan axının idarə olunması asan xidmətdə başlı başına buraxılır. Hətta belə bir deməli, orada olan əməkdaşlar özləri də hiss edirlər ki, insanlar çoxdur. Deməli, içəridə havanın temperaturu çox yüksəkdir, istəyir, dözülməz bir şəraitdədir. İnsanlar maskalarını çıxartmağa məcbur qalır. Həmin əməkdaşlar maskalarını çıxartmış insanlara sakitcə deyirlər ki, burada mülki geyimli polislər var, onlar gəlib sizi zərməliyəcək, maskalarınızı taxın. Belə bir xoşgəlməz halın şahidi oldum. Ona görə sosial şəbəkə hesabımda, səhifəmdə Asan Xidmətinin o nöqsanlarını mən nəzərə tuturdum. Bu nöqsanları belə bir status paylaşmışdım. Nazim bəy, siz bu notariat xidmətlərində rüsumların ödənilməsini də qeyd etdiniz. Bu rüsumlarla bağlı nə deyə bilərsiniz? Hazırda bu notarial xidmətlərin rüsumları çoxdurmu, yoxsa necə? Belə desək ki, mənim aldığım xidmətə görə, yəni sənədlərin sürətinin təsdiq olunması rüsum elə də böyük deyil. Rüsumların çoxluğu başqa sahələrdə mövcuddur. O sayda, o barədə çoxlu sayda, məsələn, istər sosial şəbəkələrdə, istər rəsmi şəxslərin dilindən, o rüsumların artırılmasından bağlı müəyyən izahlar verilib. Amma belə ümumilikdə götürəndə həmin rüsumların artırılmasını mən özüm də razı deyiləm. Hesab edirəm ki, əlbəttə ki, rüsumlar böyükdür. Notariat xidmətlərində yox. Notariat xidmətlərində yox, sadəcə olaraq peşə fəaliyyətinin həyata keçirilməsindən bağlı olduğuna görə məhkəmə işlərindən bağlı şəxslərin məhkəməyə çatımlılıq problemi yaradır, rüsumların həddən artıq yüksək olması. Ona görə bəli, hesab edirəm ki, əsasən məhkəməyə verilən iddia ərizələri ilə bağlı deməli,
dəyişdirilmiş o rüsumlar, artırılmış rüsumlar həddindən artıq çoxdur. İnsanların maddi vəziyyətinə təsir göstərir və onları hətta məhkəməyə müraciət etmə istəyindən də çəkindirir. Ki, birdən iddia tərəfim perspektiv tutular, iddiam təmin olunmaz, ona görə ödədiyim pul da itib batar. Ona görə bəli, hesab edirəm ki, rüsumlar məhkəmələrə aid olan rüsumlar həddindən artıq yüksəkdir. Siz o asan xidmətin qarşısında olan şlaqbauma da diqqət çəkdiniz. Statusunuzda da qeyd etmişsiniz ki, 5 saylı asan xidmətin qarşısında sanki Hacıbalanın parkomatları qayıdıb. Yəni bu parkomatlar həqiqətən Hacıbala Abutalıbova məxsus, yoxsa siz bunu bir ironiya ilə qeyd etmişsiniz? Bu oxşatmadır. İlk növbədə o parkomatlar məsələsi oxşatmadır. Çünki bizim oxşatmağa başqa nümunə yoxdur. Bizə çox negatif qalmış nümunə kimi Hacıbala Abutalıbovunda Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş başçısı Hacıbala Abutalıbovun Bakı şəhərinə gətirdiyi parkomatlar nümunəsi var. O nümunə çox nöqsanlı nümunədir. Yəni o nöqtəyə nəzərdən ki, o parkomatların qoyulması, hansı qanun əsasında orada yığılan pulların hara getməsi, onlar çox cəmiyyətdə negatif hisslər doğurdu. 5 saylı asan xidmətin qarşısında qoyulmuş o şlaqbaum da dərhal mənim yadıma o məsələləri saldı ki, Hacıbala Abutalıbovun parkomatlarından biz azad olmuşduq, ancaq o parkomatlar yenə gəldi. Yəni nə mənada gəldi? Asan xidmət mərkəzləri ümumiyyətlə dövlətə məxsus idarələrdir, təşkilatlardır. Onların qarşısında olan deməli, ərazilər də həmin asan xidmət mərkəzlərinin əraziləridir. Yəni dövlət mülkiyyətində olan torpaq sahələrdir. Bu bir. İkincisi, 5 saylı asan xidmət mərkəzinin qarşısında parking yaradılıb. Niyə yaradılıb, onun mən mənasını başa düşməliyim. Yəni parkinglərin yaradılmasında məqsəd odur ki, deməli, nəqliyyatı hərəkətində yaranmış tıxasların qarşısının alınması. 5 saylı asan xidmət mərkəzinin qarşısında ki, sən Heydər Əliyev prospekti ilə heç bir deməli, əlaqəsi yoxdur. Yəni, o istəsən də, istəməsən də, o yolda xasarın yaranmasının səbəb ola bilmir. Amma bununla belə, əvvəllər mən müraciət elədiyim halda, mən istifadə elədiyim halda 5 saylasan xidmət mərkəzində belə bir hal görməmişdim. Orada gəlirdim avtomobillə gələn şəxslər kifayət qədər tez bir müddətdə avtomobilini parkladırdı, orada 1-2-3 nəfər kimsə düzəliş verirdi hansı formada, yəni elə bir problem yox idi. Ancaq indi şlaqbaumu qoyublar, çıxışda da qoyublar, girişdə də qoyublar, girişdə də qoyublar, çıxışda da. Şlaqbaumla keçib daxil olan zaman sənə bir dənə kart da verirlər, ödəniş kartı. Ancaq burada kənarda görünməyən bir yerdə parkomatlar da qoyublar. İstənilən halda sürücü istəsə belə o parkomatları görmür, o tamamilə kənardadır. Çıxışa doğru gedirsən, düşünürsən ki, yaxşı, bu əgəmlilər işlisi də, avtomobilində harca 1-200 metr çıxışa doğru hərəkət edirsən, gedirsən çıxış şlaqbaumuna dayanan vaxtı səni geri qaytarırlar. Ki, get parkomata ödəniş elə, sonra gəl. Parkomatın özü də görünmür ümumiyyətlə, harada yerləşdiyim. Birincisi, parkomat məsələsi asan xidmətin təyinatına uyğun deyil. Asan xidmətin təyinatı insanlara yüksək keyfiyyətli və operativ xidmət göstərməkdən ibarətdir. Parkingin yaradılmasında isə orada kənar şəxslər iştirak edir. Asan xidmətlə heç bir əlaqəsi yoxdur. Amma nəzərə alsaq ki, asan xidmətin özündə çox sayda əməkdaşlar işləyir. Həmin əməkdaşlar da müəyyən hissəsi avtomobili ilə gəlirlər, orada saxlayırlar və ödəniş kartlarına görə, kartların üzərində düz deyilsinə yoxdur, o parkomatlarda olan ödənişlərə görə ödənişlərin məbləği saatlı müəyyən olunur. Onda belə məntiqlə belə çıxır ki, o əməkdaşlar əgər iş müddət ərzində 8 saat orada ən azı otururlarsa da, onlar hamısı da hər gün bir ən azı 10 manat, 15 manat pul deməlidirlər. Çünki ödənişlər 15 dəqiqədən sonra başlayır. Bir saatə gedər 1 manat sonra həndəsi formada o məbləğlər artmaqda davam edir.
Yəni burada maraqların toqquşmasından söhbət gedə bilər də. Dövlət mülkiyyətində olan torpaq sahəsi, inzibati binanın deməli həyətinin hansısa bir şirkətə icarəyə verilməsi. Niyə icarəyə verilir? Əməkdaşlar həmin ərazidən necə istifadə edirlər? Ödənişləri necə həyata keçirirlər? Ödənişlər eləyirlər, eləmirlər? Həmin torpaq sahəsində sərəncam vermək hüququna malik olan şəxs kimdir? Müqavilə kimlə bağlanır? Orada yığılan pullar hara gedir? O pulların üçün hansı formada həyata keçirilir? Yəni, isə bilirəm ki, asan xidmət bu formada hərəkət edilməli idi. Çünki nə qədər ki, o ərazi asan xidmətə məxsusdur. Mən ehtimal edirəm ki, asan xidmətin rəhbərinin icazəsi olmadan orada parkinq heç kəs yarada bilməzdi. Bu isə, yenə deyirəm, sahibkarlıq fəaliyyətindən kimsə məşğul olursa da, o asan xidmətin maraqlarına uyğun deyil, gəlib orada kimsə pul yığsın. Asan xidmətdə çoxlu sayda könüllülər çalışırlar. O məsələnin başqa bir formada həll edilmək olardı. Yenə əvvəlki qaydada 2-3 nəfəri orada könüllü təhkim eləmək, müəyyən vaxtlar ərzində onları əvəz eləmək, dəyişdirmək və onlar əgər orada parklanma qaydalarını əməl eləmək lazımdırsa da, o qaydalara əməl olunmasını sürücülərdən tələb edə bilərdilər. Qaldı ki, pulun ödənilməsinə yenə qaydıram həmin məsələyə. Asan xidmətin özündə insanlar məsələn 10 dəqiqəlik, 15 dəqiqəlik vaxtlarını saatlarla sərf edirlər o işin düzgün təşkil olunmasına görə. Yəni, birinci növbədə asan xidmətin məqsədi vətəndaş məmnunluğunu təmin olunmasından keçir. Ancaq vətəndaş məmnundur mu gəlib asan xidmətə pulsuz olduğuna görə arayış almaq üçün asan xidmətə gəlir və orada asan xidmətin qarşısında oluşlar bağım qarşılayır. İçəridə olan xaos vəzisində düşmüş vətəndaş 15 dəqiqə əvəzində saatlarının orada qalır, çıxanda isə yenə də müəyyən məbləğdə kiməsə pul ödəyir. Məmnun qala bilər mi vətəndaş? Yəni, 5 saylı asan xidmət mərkəzi hesab edirəm ki, bu məsələdə çox diqqətli olmalıdır. Orada parking ləv olunmalıdır. Ləv olmalıdır ki, hər kəsin normal vəziyyətdə oraya daxil olmasına imkan yaradılsın. İndi negativ, o parkingi yaradılmasında negativ başqa bir məsələ çıxırdı ortaya. Əvvəllər hamı daxil olurdu. Mən nisələ və istifadə eləmişəm, avtomobilimlə daxil olmuşam. Hamı daxil olurdu, normal saxlayırdı, normal da qısa müddətdə işini görüb gedirdi. Ancaq indi nə oldu? Uşaq bağımı qoyduqdan sonra orada 5-6 dənə bağlı saqqalla deyədilər, peyda olublar, pul yığanlar. Üstəlik, asan 5 saylı asan xidmət mərkəzinə gələn avtomobillər uşaq bağımla kənarda yolun hərəkət hissəsində saxlayırlar. Əksinə, həmin avtomobillər artıq həmin ərazidə tıxacın yaradılmasına səbəb olur. Mən negativ hal budur. Ona görə asan xidmət yenə deyirəm ki, qayıtmalıdır, o məsələni müzakirə eləməlidir, diqqətlə müzakirə eləməlidir. Hansısa formada əgər orada avtomobillərin normal dayanmasını təmin eləmək istəyirsə də, onu başqa formada həll eləmək olar. Hansısa bir şirkətə oranı araya indi verməklə yox. Nazim müəllim, bir vəkil kimi digər asan xidmətlərdə olan notarial xidmətlərdən də çox güman ki, istifadə edirsiniz. Eyni zamanda bilirsiniz ki, Bakı şəhərində ayrıca notariat kontorlar da var. Onlardan da çox güman ki, istifadə edirsiniz. Orada vəziyyət necədir? Bir negativ halları orada da müşahidə edirsinizmi? Mən sizə bir söz deyim də. Bu asan xidmət mərkəzləri yaradılan vaxtdır. Hamı qaçırdı asan xidmətlərə, notariat xidmətlərinə ehtiyacı olan şəxslərin tam əksəriyyəti asan xidmət mərkəzlərinə qaçırdı. O vaxt mən əvvəl dövlət idarəsində olan notariat kontorlarının istifadə edirdim də. Görürdüm ki, notariusların şikayət elədikləri məsələlərdən biri də odur ki, artıq bunların iş yükü azalıb. Həddindən artıq azalıb, asan xidmətlər fəaliyyətə başlayandan sonra. Amma indi tərsini görürəm. Görürəm ki, notariat ofisləri, indi onların adları ofislər adlanır, üstü notariuslar yaradılıb. Notariat ofislərində, ya notariusların özlərinin sevgiyi nəticəsində, ya işin düzgün təşkil olunması nəticəsində, görürəm ki, artıq
insanların sayı azalmaq əvəzinə əksinə artıb. Nə üçün artıb? Həmin notariat ofislərində, yəni asan xidmət mərkəzlərindən kənarda olan notariat ofislərində işçilərin sayını artırıblar notariuslar. Xidmətin səviyyəsini yüksəldiblər. Yəni vətəndaş üçün artıq ora ged, bura ged. Mən sizə bir misal da gətirib. 5 saylı asan xidmət mərkəzində mən o sənədin surətini təsdiq elətdirən vaxtı. Deməli, pəncərəyə yaxınlaşırsan, orada hansısa əməliyyatlar aparırlar. Sonra deyirlər ki, keç arxaya pəncərədən hansısa qapı da görünmür, haradan keçmək mümkündür. Arxaya keç, orada arxada bir əməkdaş oturub, kitabda qeydiyyatlar aparır. Gedirsən, o kitaba imza edirsən. Oradan çıxandan sonra deyirlər, gedin din notariusun yanına. Amma son vaxtlar görünür ki, notariuslar, dövlət deməli, asan xidmətlərdən kənarda olan notariuslar öz çeviklərini nümayiş etdirirlər, işçilərin sayını artırırlar və xidmətin səviyyəsini yüksətdiklərinə görə artıq asan xidmətlərdən kənarda olan notariuslarda insanların sayı xidmət almaq istəyən şəxslərin sayı həqiqətən də artıbdır. Amma artmaqla həmin notariat ofislərində növbə yoxdur. Yəni xidmət səviyyəsi yüksəkdir. Mən hesab edirəm ki, belə getsə həmin notariat ofislərinin göstərdiyi xidmətlər yüksək səviyyədə belə saxlansa, təkmilləşdirilsə, deməli texniki vasitələrdən istifadə olunsa, məsafədən notariat xidmətlərinin göstərilməsi, hesab edirəm ki, onların fəaliyyəti gələcəkdə perspektivli olacaq. Nazim müəllim, bilirsiniz ki, bu elektron notariat informasiya sistemi təşkil olunub. Baxın, bu halda asan xidmətlərdə notariat xidmətləri var. Ayrıca dövlət idarəsində olan notariat ofisləri var. Bu notariat elektron informasiya sistemi bir işə yarayır. Ümumiyyətlə, vətəndaşlar bundan düzgün istifadə edib bir faydalana bilirmi? Bu, belə deyək də, Azərbaycan üçün hələ bu yenilikdir. Təkmilləşdirmə prosesi mərhələləri keçməlidir. Amma bunun yaradılması şübhəsiz ki, müsbət aldı. Notariusların özləri bu sistemdən istifadə eləməlidirlər, müntəzəm istifadə eləməlidirlər. Eyni zamanda hesab edirlər ki, hansısa bir formada maarifləndirmə işləyək etməlidir. Vətəndaşların əksəriyyəti ümumiyyətlə belə elektron resursadan istifadə olunması barədə məlumatsızdırlar. Ona görə hesab edirlər ki, maarifləndirmə işləyək etməlidir və həmin şəxslərin həmin o elektron resurslara çatılmalı təmin olmalıdır. Ümumiyyətlə, bu istiqamətdə aparılan maarifləndirmə işləri qənaət bəxşdim ki, insanlar gələcəkdə bu elektron notariat informasiya sistemindən istifadə edə bilər. Hələ yox, mən o məsələyə müsbət fikir bildirə bilmərəm. Yəni, yenə deyirəm, bizim hansı ki insanlar var, yüksək intellektual səviyyə malik insanlar da onlar birincisi o sistemin özü hələ təkmilləşdirilməlidir, həqiqətən təkmilləşdirilməlidir. Orada müəyyən nöqsanlar var, gərək işlədikcə o təkmilləşdirmə prosesi getməlidir. Eyni zamanda yenə dedim, bayaq dediyim kimi, insanların özləri də anlamalıdır ki, o sistemin istifadə olunması həmi vaxt içkisinə qənaət edir, həmi deməli ünsiyyət forması, korrupsiya məsələlərində insanların yardımına, köməyinə satan məsələlərdir. Ona görə hesab eləmirəm ki, hələ maarifləndirmə işi yüksək səviyyədə gedir. Hesab eləmirəm ki, amma gələcəkdə bu işi aparmağa böyük ehtiyac var. Elektron məhkəmə sistemindən bir vəkil kimi istifadə edirsinizmi, Nazim müəllim? Orada da bir problemlər varmı? Mən bu yaxında bir vəkilin sosial şəbəkə hesabında bu sistemdən narazılığını müşahidə etdim ki, sistemə daxil olmaq olmur. Çox problemlər var. Problemlər var, düzdür problemlər var, amma
elektron məhkəmə sisteminin üstünlüyünü heç kəs inkar edə bilməz. Yenə deyirəm, hər şey təzə yaradılan vaxtda müəyyən çətinliklər olur. Həmin çətinliklər elektron məhkəmə sistemində mövcuddur. Şübhəsiz ki, biz, mənim elə özüm də bir vəkil kimi, hansısa bir çətinliklər meydana çıxanda onu biz çalışırıq ki, mütəxəssislərlə müzakirə edək. İmumi həmin elektron məhkəmə sisteminə birbaşa aidiyyəti olan şəxslərlə müzakirə edək və həmin sistemin təkmilləşdirilməsində müəyyən yardım edək. Ona görə şübhəsiz ki, çətinliklər olacaq, elə lab mükəmməl olsa belə çətinliklər olacaq, müəyyən problemlər olacaq. Nə qədər ki, bu sistem özünlə bağlıdır. Elə götürsək, tək elektron məhkəmə sistemi yox, digər dövlət qurumlarında yaradılmış elektron sistemlərin özünü götürsək, orada çox problemlər, çətinliklər var. Hamısı vaxt aşırı, həmin məsələlər müzakirə olur. Mümkün olduğu halda həmin çatışmazlıqlar aradan qaldırılır. Yəni, praktiki məsələlərə, praktiki fəaliyyət növlərinə uyğunlaşdırılır hamısı. Elektron məhkəmə sistemi də eyni qaydadır. Nazım əlim, uzun illərdir vəkil kimi fəaliyyət göstərirsiniz. Vətəndaşların şikayətləri əsasında qəbul edilən məhkəmə qərarlarının icra vəziyyətindən bağlı problemləri müşahidə edirsiniz. Yəni, nə kimi problemlər var? İcra məsələsinlə bağlı problemlər mövcuddur, bəli mövcuddur, özü də çox ciddi durur həmin məsələ. Burada söhbət, bilirsiniz nədən gedir, məhkəmə qətnamə qəbul edir. Müəyyən müddətdən sonra məhkəmənin həmin yekun aktı qüvvəyə minir, sonra yönəldilir icraata. Həmin məhkəmə qətnaməsini icra edən icra məmurlarıdır, dövlət icra şöbələridir. Deməli, icra şöbələrində fəaliyyət göstərən icra məmurlardır. Yəni, insanlarımızda belə bir fikir formalaşır ki, məhkəmə qətnaməsi varsa da, o mütləq hansısa bir formada icra olmalıdır. Bəli, qanun tələb edir ki, məhkəmə qətnaməsi dövlətin adından çıxarılır və onun icrası məcburidir. Ancaq burada tək hərfi mənada icrası məcburi anlayışınla kifayətlənmək olmur, çünki onun icrası müəyyən mərhələlərdən keçir. Həmin mərhələlərdən, məsələn, könüllü icradır, məcburi icradır, məcburi icra tədbirləri isə o vaxt görülür ki, şəxs məhkəmə qətnaməsini könüllü icra eləmək istəmir və yaxud da eləmir. Belə olan hallarda şəxsin əmlakı axtarılır, şəxsin maddi vəziyyəti, əmək haqqı yoxlanılır, hansısa başlarda pul hesabları varsa da ona aydınlıq gətirilir. Bu olmadığı halda, heç nə yoxdursa da, tutaq ki, şəxsin barəsində inzibati xəta haqqında protokol tərtib olundu, məsuliyyətə cəlb olundu, sonra cinayət məsuliyyətinə cəlb olundu. Amma yenə də məqsəd məhkəmənin qətnaməsini, məhkəmə aktını icra eləməkdir. Məqsəd şəxsin mütləq cəzalandırılması yox, o məhkəmə aktının icra olunmasıdır. Yəni, belə problemlər yaranır. O hamısı ya şəxsin özünün istəyinlə bağlıdır, icra eləmək arzusunda olunmasından bağlıdır, ya da ki, həqiqətən də onun maddi vəziyyətindən bağlı məsələlərdir. Ona görə icra məmuru bu halda bütün bu halların hamısını nəzərə alır. Amma problem var, doğrudan da problem var ki, İcra məsələlərində ciddi problemlər var. Yəqin ki, o problemlər gələcəkdə mövcud olacaq. Nazım əlim, başqa bir məsələ ilə bağlı fikrinizi almaq istəyirəm. Sosial şəbəkə hesabınızda başqa bir status diqqəti çəkir. Belə ki, qeyd edirsiniz ki, hərbi prokuror Xanlar Vəliyevə Tərtər işinin yeni araşdırılması başladığı üçün etimadsızlıq göstərilib, o istifa verməlidir. Baxın, bilirsiniz, Xanlar Vəliyev özü bu məsələnin yenidən araşdırılmasından bir müddət öncə açıqlama verdi ki, 102-103 nəfərə işgəncə verilib. O özü etiraf edirsə ki, bunun işgəncə bir faktı var, bu halda ona etimad etmək olar mı sizcə? Mən doğrusu o cinayət işinin materialları ilə və yaxud tək cinayət üçün yox, ümumi hadisələrlə tam tanış deyiləm. Amma
Hər bir halda istər rəsmi şəxslərin özlərinin dilindən, istər kütləvi informasiya vasitələrindən məlumat almışıq ki, tərtər işi adlanan, şərt olaraq tərtər işi adlanan iş üzrə müəyyən cinayət işləri başlanılmış, yekunlaşdırılmış, məhkəmələrə göndərilmişdir. Həmin işlərin istintaqını hərbi prokurorluq həyata keçirib. Azərbaycan Respublikasının hərbi prokurorluğu, hərbi prokuror isə bildiyiniz kimi uzun illərdir ki, Xanlar Vəliyevdir. Amma bununla belə son zamanlar yenə də həmin məsələ çox ciddi formada yayınlamağa başlandı və çoxlu sayda deməli sosial şəbəkə paylaşımlarına, rəsmi şəxslərin mülahizələrinə, onların söylədikləri fikirlərdən məlum oldu ki, tərtər işində görünməyən istintaqa aparılmamış çoxlu sayda məsələlər mövcuddur, hadisələr mövcuddur. Hadisələr mövcuddur və həmin hadisələrlə də məşğul olan deməli Respublikanın hərbi prokuroru olub. Lakin sonradan çoxlu sayda bu məsələlər meydana çıxanda, çox ciddi duranda bu məsələ Baş Prokurorluq, Azərbaycan Respublikasının Baş Prokurorluğu istintaq qrupu yaratdı ki, bu işi ya bu işə təcrübə baxılsın, ya bu faktlarla bağlı yeni araşdırmalar ortaya çıxsın. Yəni, Respublikanın hərbi prokurorluğu bu işlə məşğul olursa da belə bir məsələlər ortaya çıxmamalı idi. Cinayət işinin araşdırılmasının prinsipləri tam, obyektiv və hər tərəfli araşdırma prinsipləridir. Belə çıxır ki, onda hərbi prokurorluq tam və obyektiv hər tərəfli araşdırma prinsiplərini əməl edəməmiş, həmin işlərin araşdırılmasını prosesyon normaların tələblərinə uyğun aparmamışdır və yaxud həmin tələblərin təmin edilməmişdir. Ona görə də Respublikanın Baş Prokurorluğu istintaq qrupu yaradıb ki, bu iş tərzdən araşdırılsın. Bu iş tərzdən araşdırılırsa da, deməli, məntiqlə belə çıxır ki, hərbi prokurorluğun fəaliyyətində həmin işlə bağlı ciddi nöqsanlar olub, hərbi prokurorluğun başında duran rəhbərliyinin şəxslər, mən indi həmin fikirdə qalıram ki, mütləq istefa verməlidirlər. Ona görə yenə deyirəm ki, sosial şəbəkdə paylaşdığım, hərbi prokuror barəsində paylaşdığım statusu mən haqlı hesab edirəm. Nə qədər ki, yuxarı rəhbərlik sənin fəaliyyətini təzədən yoxluyor. Fəaliyyətini yoxlamaq isə o deməkdir ki, sən əvvəl gördüyün işi təzədən özü görür. Yəni, etimadsızlıq göstərir. Etimadsızlıq göstərildiyi halda isə şəxs mütləq istefa verməlidir. Çox sağ olun, Nazim müəllim. Təşəkkür edirəm. Buyurun, sağ olun.